Yeah. بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير و ناصر و مين وصلى الله على محمد وآله الطاهرين، أعوذ بالله من الشيطان الرجيم الذي جعل لكم من الشجر الأخضر نارا. فإذا أنتم منه توقدون اللهم تؤال بأيلداه، qiyamət barəsində danışır. Ərsedə qiyamət barəsində Quranda 3 qurub ayələr var. 1 qiyamət mümkündür. Onlarçı qiyamətin olmağına şübhələri var. Ya şübhə elilər. Eyni halda ki mümkündür şübhələr olmaya. Bu ifadə bu xatirədir ki, Quranın nəzərində bir sıra qiyamət edanların şübhəsi yoxdur. Şehvət var də. Bəli yuridul insan le yafjur amame. Qiyamət surəsində buruci yesalu ayane umul qiyama. Cəlir soruşur qiyamət günə hava olacaq, danır. Allah mütaal vəsf edir qiyamət bu vaq olacaq əlaemi qiyamətidir qiyamətin nişanələridir sonra deyir ki bilirsiz mürəkkəb nədir problem hardadır bəli yuridul insan le yefcure amame bu iç soruşur qiyamət ha vaxtı istəyir qiyaməti dansın yuridu istəyir bu insan en yefcure amame qarşısında hər nə bilir eləsin laubalılıq eləsin biləsinə sərhəd qoymasınlar bu olmaz bu fesqidir bu fucurdur günahdır bunlar olmaz bunlar deməsindən ona görə əvvəldən danır məsuliyyət götürməsin danır şəhvətə yönətsin danır. Пас bəzən qiyamət danınar çün şübhə var insanda. Onun yolu budur ki, insancə də öyrəşə, təlim tapa, kitab oxuya, alimdən soruşa, suallarına cavab tapa. Amma bəzi insanlar beləncə deyir ki, şübhələri var. Düzdü şübhə formasında deyirlər. Amma şübhələri yoxdur, həqiqətdə şəhvətləri vardı. O şəhvət həcirə stilə qiyamət olmasın. Məsuliyyət qəbul etməsinlər üçün desələr qiyamət var. Bəs namaz qıl, bəs oruç tut, bəs Allahın sözünə bax, məsuliyyət hiss et. Bunları olmasın qiyaməti danır. Hər halda bu məsələdəçi insanlar ə qiyamət barəsində şübhələri var, ya şəhvətləri var. Bunlar üç qruptdular. Buruc Allahu Taala üç etapda məsələni danışır. Birdir qiyamət mümkündür. Yəni səncə desən qiyamət olmaz, Allahın qüdrətinə baxsın, mümkündür. Allah öz qüdrətini iki formada göstətdi. Bir budur ki, bax özünə özünə baxsın görəsən tazadan özünün yaranması mümkündür. O iç səni əvvəldə yaradıb sonra da yarada bilər. O iç səni ölcüsüz yaradıbdı. Yox idi. Läm yakun şey'en məzkura. Quran buyurur insanı o vaxt biz xalq elədükcəsən heç nə idi. Yox idi. Yoxdan olan indi vardan ola bilər. Vardı vəli pərakəndədir, dağınaqdır. Пас bir bu iç insan özünə baxsın. Nasiye xalqehü olmasın zarabelano məsələn və nasiye xalqehə bizə məsəl vurdu. Məsəl burada yəni əfsanə vurdu. Bizə əfsanə vurdu və öz e, yaranışını yaddan çıxartdı. İkinci budur ki, qeyd bax xilqətə. Əslən özünə də baxmasan, aləmə bax. Bu mühəndis, bu memar tür nələr memarlığ edibdi. Aləmi yaradıbdı dü ləri dağə məlaiçəni insanların hamısının hamısına bir yerdə bax onda Allahın qudratına nəticələnəsən ki onlar qiyamət təzədən bu insanı yaratmaq olar. Bunlar imkansız tündeydi. Amma ikinci məsələ bu idi ki qiyamət təbiiidir. Siz fa'aksəru arbiə baharı çox yad eləyin. Aksəru zikra rəbi Fəzkurur Rabiə bu baharı, bahar ay fəslini yad elyin, xatırladın, çox xatırladın. Niyə? Çün baharın qiyamət yadə salabsuz. Baharda ölü torpaq dirilir. Qiyamətdə də ölü insan dirilir. Pəs bir də bu ikinci təbiidir. Hər il bu baş verir. Ölüb dirilmə hər il baş verir. Bu ikinci etapdır. Üçüncü etap Allahın adaletindən yapışırıq bəhs eliyirik. Allahın hikmətindən yapışırıq bəhs eliyirik. Bir etapda insanın özündən, çünki bu üçüncü etap ayətdir bunlar hamısı. İnsan şinaslıq eliyirik. Bu insanda bir ruh var, bu ruh əbədidir. Aradan getmir. Bu əbədi ruh qalmalıdir has məad qiyamət cərəc ola. Çün Allah adildi 1. Çün Allah hakimdi 2. Çün insan əbədi ruha malikdir 3. Bu sübutlar Quranın sübutlarıdır qiyamətə nisbət. Amma bu ayədə bir yeni bir söz danışır. Qiyamət ayələrinin içindədir bu aya. Bu aya cərəh məna ola. Allahu Taala burada nə buyurur? Əvvəl mən tərcüməsini izah edeyim. Allazi o Allah heçə cəalə lakum qərar verdi bu sezon üçün. Minə şəcərl-əxsar, yaşıl ağacdan qərar verdi, narən, yaşıl ağacdan od qərar verdi. Fəizən tum minhu tu gedun və siz nacehan o oddan alovlanı suz. O oddan istifadəlisiz. O oddan vasitəsilə, ya o ağacın vasitəsilə alov ijadelisiz. Alov düzəldisiz. Mən onu ikinci mənada qeytərdim, minə şəjəridə xəsr. Bu yaşıl ağacdan siz od düzəldisiz. Od təşkil edirsiniz. Bunu Allahutaala niyə bu qiyamət ayələrindədiribdi? Mərhuf təfsir bu ayədə budur çi istir Allahutaal buyursun çi? İki ziddi Allah yığa bilər imkanı var. Su ilə od yaşınlıqla içində su var rütubət var, sululuqla, od bibinə uyğundayıb, bibinə təzaddidir. Amma Allahu mütal bu odu onun içindən çıxartdır. Bu məruftur. Qədim zaman iki dənə ağac var idi, indi də var. Mərxo bu ağacların bir adı Mərx idi. Birinin adı da əfharde. Çi bunlar iki nə ağac idilər gədim zaman ot yandırmaq üçün istifadə edirdilər. Bunu mərfe qoyardılar əşayə, əfhar ağacını surtardı də mərfe, bundan ot çıxardı. Deyir baxın, bu yaşıl ağacdan biz süttuq ot çıxdı. Pəs o Allah içi suun içindən ot çıxardır, yaşıllığın içindən ot atəş çıxardır. Bu Allah ölümün içindən də həyat çıxardır, həyatın içindən də ölüm çıxardır. Pəs ə e, bu içə Allah dirildə birər ölünü bunun məsəli eynidir ki Allahu mutaal yaşıl ağacın içindən od çıxartdır. Ya rabbel alamin ya rabbel alamin ya Ya Rabbul Alamin Bu bir təfsir ki, bu ayə libdir. Deyir baxın, o yaşıl ağacı özünüz od necə yandırırsınız? O zamançı sıbıçka yox idi, çibrit yox idi. Od elə bu ağacları bir-birinə sürtərdilər bəzi yerlərdə. Bəzi yerlərdə çaxmaq daşı bir-birinə sürtərdilər, od çıxardı və bundan Allar düzəldirdilər, qorax bişirərdilər və istifadə edirdilər hərarətindən. Deyir, baxın, orada o iki ağacçı yaşıldı, hətta yaşıl ağacından vururdular və od çıxırdı. Bu Allah Mütal ki, cəm eliyibdi otunla suyə, yaşıllıqla o atəşi, cəm eləyə bilər ölümünlə həyat. Bu bir məna. İkinci məna iki bu ayədilər Təkcə məsələ bu iki ağac müəyyən bu iç ağaca aidd deyil. Aş-şəcərul əхsər yaşıl ağac yana yəni kull yaşıl ağac. Şəjər burada deyək ümumi mənadadır. İkinci təfsir budur ki, demək yox o müəyyən ağac ki siz özünüz indi faydalanasınız. Yo, kull ağaclar belədir. Bir-birinə vursan od çıxar. Ona görə meşələrin toxunda, meşələrin toxunda. Bu ot yanma Meşə ot tutması həmişə insandan əmdi, qəstilə olmaz. Ki, bir nəfər qəstən gələmişən ot vura. Bəzən ağacların bir-birinə dəyməsindən meşə otdanar və ağaclar dəyər-birinə, bu tərəfdən də külək bizləri əssə, o cərəqqət vurdu, o ə e, dair də cibinə bir zerrə od çıxdı, o küləklə hər yerə dağılar və meşə od tutar. Deyir, baxın, bu yaşıllığın içində od çıxardaram. Təs həyatın içində ölüm çıxardaram, ölümün içində həyat çıxardaram. Bu ikinci məna birinci mənanın genişidir. Birinci məna fəqət o ağaclara aidd idi. Lakin ikinci məna ağaç ümumiyyətlə. Bulardan dəqiq məna da vardı. O dəqiq məna budur ki, asan sen yaşıl ağacın prosesinə bax. Asan yaşıl ağacda qiyamət olur. Allahu Müteal istəmir misal vırsın bizə, oxşatma vırsın təbiz məsələni dərç eləyək. Bəli, bəzi ayələrdə misal vurur Allah. Allahu Müteal vurur mənim Quranda ustubum budur deyək Quran hamı çündə. Onunca hər qanun üçün bir misal vurmuşam. Qanunu dərîn insanlar dərç edirlər, misalı da orta insanlar və ayrı biyaz insanlar içə savat baxımından, təhsilat baxımından azlar onlar dərç edirlər. Zerab nal kullə şeyin məsələ. Mən Quranda hər şey üçün məsəl vurmuşam. Uslubum mənim bir nə oldu ki, Qurandan hamı istifadə edə bilər. Alim də istifadə edə bilər, adi insan da istifadə edə bilər. Qabaqçı təfsirlər bu ayə təfsirlər idi. Bu baxımdan ki, ayə misaldır. İstədirsiniz ki, ölümün içində həyat, həyatın içində ölüm, bunlar bir-birindən olmaq. Bu ağacğa oxşayır. Yaşıl ağacların içindən od çıxır. İndi müəyyən bir ağac o ağacların ç adını arz elədi. Mərxuəgar ya müəyyən ağaç yox, ümumiylə ağaçların içindən od çıxır. Bu üçüncü izah odəy. Üçüncü səhifədəsinci baxın ağaçda da qiyamət var. Ağaç da yığdığını bir gün qaytarır. Bilirsiniz ki, insan indiki elmi, təcrübə elminə diqqət edəsə, indiki təcrübi elmidə proses ağacın yaşıllığından ədə. Proses budur ki, ağac vaxtı yaşıldı, Günəşdən qidalanır. Torpaqdan qidalanır, sudan qidalanır, günəşdən də. Günəşdən nə tər qidalanır? Günəşdən vaxti nur alır, oksigenin qaytarır, karbonun yığır. İçində bu karbonun vaxti yığır, yaşıl vaxtı bu işi görür. Vaxti bu ağacı qurude apardın yandırsan, yandırma prosesinin mənası nədir? Elmi baxımdan ağacın yanması, yəni yığdığı karbonu qaytarma aləmə. Ya, bu içə almışdı günəşdən karbonu, o günəşdən aldığını qaytarır. Yanma prosesi ağaçda ağacın qiyamətidir. Yığdıqlarına qaytarmaqdır. Bu içə özdə bu iş faqat yaşınlıqda olar ha. Quru ağaç heç vaxta günəşdən alanmaz bu karbonu qurağa çeş və bu proses yoxdur əslində. Ancaq əşşəcərul əxzar. Ancaq yaşıl ağacda bu alma var çı quruyəndə qeytərsən, yananda qeytərsən. Hovəlləzi zəəla u Allah odu çıcıcəcələminə əşşəcəril əxzərə narən. Yaşıl ağacdan od qərar veribdi ki siz fəizə, əs na cəhansiz minhu yaşıl ağacdan tuqedun. Od düzəldisiz. O yaşıl ağacın içindən od yaradırsız. Od düzəldisiz. Yaxşı. Pəs e, siz insanlar nə edirsiz? Ağacın qiyamətini gördün. Yaşıllığında necə bu ağac od yığır və o vaxtı qiyamətə baş verir, bu yığdığı odları qaytarır? Deyil, qiyamətin əyni o sizsiz. Siz yaşıllığınız vaxtında Cəvan vaxt düzdə, enerjilərzin olma vaxtında, o vaxtib bədəniniz sağlamdır, o vaxtib bədəniniz yağıldır, o vaxtlar yığısız. Bu odları yığısız. Günahla yığısız. Harrarəti yığısız. Nuru yığısız. Savabı da yığısız. O birsin də kullə insanın əzmnahu tairahu fi unuge İsra surəsində Allahutaal bunu çəhər insanın əməlini öz boynuna üzərinə qoymuşam. Heç vaq ayrılmaz ondan. Siz yığısınız. Aməlləri sizə nur deyil, oddu yığısınız. Vaxtı yığıdınız, bunu qiyamət günü bu qaytaracaq, qaytaracaqdır. Proses yaşıl ağacda var elə sizdə də var. Haman qanundur yığmaq və qaytarmaq. Vaxtı dünyadasınız, gəvanсыз, enerjiniz var, aməllər od da var İsa. Quran günahlara od baxır. Qur'an Nesaa surəsində vurur. Onlarçi yetim malı yeyirlər, o deyirlər görmədinlər. Allazina ya'kuluna amval al-yatama inma ya'kuluna nar. Onlarçi yaşın, o deyirlər, o deyirlər görmədinlər. Onlarçi yetim malı yeyirlər. Ya hadisdə varətçi durun ayağa namaz qılın. Neyin ünd namaz qılın? Durun ayağa öz əlinizdən qazandığı odları namazla söndürün. Yəni namaz söndürücüdür. Nəyi söndürür? Nə o gün otuçu qiyamətdə olacaq. Burda da ot var. Burda eşiyə çıxmır. O odda yanır. Siz yanırsınız içəridə. Namazla o yanmağınızı söndürün. Qoymayın bu yanmaq sizin içinizdə təsir qoysun. Qalbiniz yansın. Qalbiniz çor olsun, qalbiniz çar olsun. Eşitmiyasız həqiqəti, həqiqəti görməyasız. Qalbiniz möhürlənsin. Qoymayın yansın. Vaxtı bədəniniz yanır, gözünüz mümkündür kör ola, qulağınız eşitməyə. Ruhunuz da yana bilər. Ruh da ruhu da yandıran günahdır. Amma tə qalbi azim və cinayəti. İmam Səddad alayihis salam vurucu, mənim qəlbimi öldürər, öldürər qəlbimi azim və cinayəti. Mənim cinayətimin böyüklüğü, böyük günahlar məni öldürər. Pəs bu ayə istir bunu desin ki, yaşıl ağac söz Yaşıl ağac ola ola, od yığısız qiyamət günüçi baş verdi. Sizin bu yığdığınız odlar necə o yağış yaşıl ağacdan çölə çıxır, sizin də eşiyinizdən çölə çıxacaqdır. Assalamu alaykum və rahmetullah və bərəkət. Ya Rabbel alamin, ya Rabbel alamin, ya yeah